Dağlıq Qarabağın əsil sahibinə aid olmasının zamanı gəlib. Bir qaz xəbər verir ki, bunu Türkiyənin Milliyyətçi Hərəkət Partiyasının lideri Dövlət Baxçalı açıqlayıb. O, Ermənistanı soyqırımcı adlandırıb. Dağlıq Qarabağ məsələsi adi məsələ deyil, Türk yurdudur. Dağlıq Qarabağ coğrafiyasında yazılan Türk tarixidir. Tökülən Türk qanıdır. Fəda edilən Türk canıdır. Bunun qarşısındakı isə işğalçı ünsür, terror dövləti Ermənistandır. Erməni qatillər keçmişdəki alçaq hücumlarına yenilərini əlavə edir.